Taksi sürücüleriyle sərnişinler arasında müxtəlif mövzularda tez-tez mübahisələr yaranır. Son günlərdə isə başqa məqam daha çox qabarıb. Qiymət. Sürücü təyinat nöqtəsində və təyin olmuş qiyməti yalnız müştərini A nöqtəsindən götürərkən öyrənir. Sistemdə gördüyü rəqəm isə qane etmir. Bunun əziyyətini isə müəyyən hallarda sərnişin çəkməli olur. Təbii ki, sürücülərin də öz səbəbləri var. Hazırda paytaxt Bakıda kifayət qədər taksi şirkəti fəaliyyət göstərir. Hətta el arasında belə bir deyim də var. Mobil telefonda ulduz yazıb sonraki 4 rəqəmi, istənilən 4 rəqəmi əlavə etsən, hansısa taksi şirkətinə zəng etmiş olursan. Bu çoxluq tələbatdan irəli gəlir. Artan tələb isə özü-özlüyündə bazarda rəqabət mühiti formalaşdırıb. Yəni, daha çox qazanc əldə etmək istəyən şirkətlər müştərini təklif etdikləri qiymətlərlə özlərinə cəlb edirlər. Bu vəziyyət sərnişinlərin ürəyincə olsa da, sürücülər sərf eləmir deyirlər. Əsas problem sərnişin yazılmış qiymət qədər ödəniş etmək istəyəndə yaşanır. Xüsusən ortada qəpik söhbəti varsa. Qəpik qaytardığımız olub ki, sərnişinə? Belə olub ki, sərnişin çıxardı, 1 may 75 köpüyü verib. Qəpiyinə qədər, 5 köpüyü qədər verib. Deyir, yazılanı verirəm. İstəyirsən, işte, istəyirsən, işte. Deyim, pulu ver, götürməlidirlər də onlar. Götürməyən o. Nə qədər yazılıb, o qiyməti götürməlidirlər. Bu ekonom məqsədlə işlədiriksə, bu proqramı ki, nəticə olsun, 2.50 etsə 2.50 olsun. Elə 3 manatsa, misal üçün, düşüb evin qabağından da, adı bir taksiyada minə bilərik. Pulunun qalığını istəyən müştəri isə bəzən taksi sürücüsünün qəzəbinə tuş gəlir. Necə münasibət göstərirsiniz? Pis. Nə deyir məsələn? Nə bilim, belə üzünü turşudur, belə də. Qəpiyə qəpik qoyanda biraz şey baxır ki, yəni qəpik saxladı. Amma 2 manat... Münasibətiniz nədir bəs? Çox pis, çox ucuz gedirik də, çox ucuz. Xərcləri nəzərə alan yoxdur da. Yarım saat 50 dəqiqə yol geçsən, 10 kilometr yolu yazır 2 manat. 1 kilometri 20 qəpiyə yazır. Bu bazarın özünün formalaşdırdığı qiymətdir. Bunu heç kim diktə eləməyib, heç bir normativ hüquq aqla müəyyən olunmayıb. Deməli, hər iki tərəf qane eləyir ki, həmin qiymət var da. Qane eləməsəydi, qiymətlər öz-özünə bazar tərəfindən başqa formada, başqa məzmunda formalaşardı. Ekspertlər deyir ki, sərnişin sürücü ilə qəpik davası etmək istəmirsə, ödənişi onlayn qaydada etsin. Məsələ ondadır ki, onlayn ödəniş də əksər sürücüləri qane etmir. Taksi şirkətləri isə deyirlər ki, heç bir sürücü məcburi qaydada istismar edilmir. Kim mövcud şərtlərlə taksi xidmətində fəaliyyət göstərmək istəyirsə, buyurub bazara daxil ola bilər. O ki, qaldı sürücü sərnişin münasibətlərinə, şirkətlər bu məsələdə müştərinin yanında görünür. Xoşa gəlməz vəziyyətlərdə aidiyyəti üzrə müraciət edilsin deyirlər. Gündüz Vaqifoğlu, Şamo İsmailov, ARB Xəbər.